Bakıda Azərbaycan və Macaristan hökuməti arasında iqtisadi əməkdaşlıq üzrə birgə komissiyanın 8-ci iclası baş tutub. İclas çərçivəsində Azərbaycanda ixracın və investisiyaların təşviqi fondunun təşkilatçılığı ilə Azərbaycan-Macaristan biznes forumu keçirilib. Tədbirdə bir sıra vacib sənədlər imzalanıb və jurnalistlərin sualları cavablandırılıb. Macaristanın İximbankı Azərbaycanın işğaldan azad edilmiş ərazilərində görülən işləri 100 milyon avro dəyərində güzəşli kreditlə maliyyələşdirməyə hazırdır. Bu barədə Azərbaycan və Macaristan arasında iqtisadi əməkdaşlıq üzrə Birgə Komissiyanın 8-ci iclası çərçivəsində təşkil edilən briefingdə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev məlumat verdi. Bildirdi ki, hazırda əsas məsələ Qarabağın minalardan təmizlənməsi, infrastrukturun yaradılmasıdır. Bizim istədiyimiz odur ki, Macar və Azərbaycan şirkətləri həm Macaristanda, həm Azərbaycanda, həm işğaldan azad olunmuş ərazilərimizdə, həm digər ərazilərimizdə birgə müəssisələr yaratsınlar və davamlı olaraq bu investisiyaları artırsınlar. Biz dərman istehsalında müzakirə etmişik, biz kənd təsərrüfatı məhsullarının istehsalında, heyvandarlıq məhsullarının istehsalında, sərinləşdirici içkilərin istehsalı məsələlərini də bütün bu segmentlərin hər biri müzakirə edilir. Macaristanın Xarici İşlər və Ticarət Naziri Peter Siarto bildirdi ki, ölkəsini təmsil edən şirkətlər həm maliyyə, həm də texniki baxımdan Qarabağda aparılan bərpa və yenidən qurma işlərində iştirak etməyə hazırdır. Nazir Azərbaycan qazının Macaristana nəqli məsələsinə də toxundu. Macaristan və Azərbaycan arasında münasibətlər daim inkişaf edir. Ticarət əlaqələri daha da güclənir. Azərbaycanda xeyli sayda Macar şirkəti fəaliyyət göstərir. İki ölkə arasında əlaqələrin inkişaf etdirilməsi üçün geniş potensial var. İstəyirik ki, Azərbaycan qazı da Macaristanın milli enerji balansına daxil olsun. Azərbaycan qazı Macaristan üçün əlavə təminat verə bilər. Azərbaycanda ixracın və investisiyaların təşviqi fondunun rəhbəri vəzifəsini icra edən Yusif Abdullayev işğaldan azad olunan ərazilərdə fəaliyyət göstərmək üçün daxil olan müraciətlərdən danışdı. Qeyd etdi ki, bu sahibkarların sayı minə çatıb. Onların 300-dən çoxu xarici ölkələrdən daxil olan müraciətlərdir. Xarici ölkələrdən daxil olan müraciətlərin 60-dan çoxu Macaristandan gələn müraciətlərdir. Bura həm investisiya, həm də podratçı layihələri daxildir. Hazırda artıq real olaraq işğaldan azad olunan ərazilərdə 10 investisiya layihəsi hazırlanıb. Keramika istehsalı, tütün istehsalı, şərab istehsalı kimi layihələr təqdim olunub. İki ölkənin kiçik və orta biznes qrupları arasında tərəfdaşlığı genişləndirmək də əsas prioritetlərdəndir. Azərbaycanla Macaristan arasında biznes şurasının yaradılması iki ölkə arasında iqtisadi əlaqələrin inkişafına töhfə verərdi. Bu, iş adamları arasında əlaqələrin qurulmasına və birgə təşəbbüslərin reallaşmasına böyük dəstək olar. İclasda Azərbaycan və Macaristan arasında su ehtiyatlarının idarə edilməsi, qida təhlükəsizliyi sahəsində anlaşma memorandumu, Macar dili və mədəniyyətinin tədrisi ilə bağlı saziş imzalandı. Əhməd Məmmədov, Rahil Bəhruzadə, ATV Xəbər.